Mənim dövlətə ümidim böyükdür. İnanıram ki, oğlum erməni əsirliyindən azad ediləcək. Bunu Qarabağ döyüşlərində əsir düşən 28 yaşlı Gəncə şəhər sakini Bayram Kərimovun atası Yaşar Kərimov bildirib. Onun sözlərinə görə oğlunun əsir düşməsini sosial şəbəkələrdə yayılan videodan bilib. Kərimovlar ailəsi övladlarının hansı şəraitdə və necə əsir düşməsi ilə bağlı məlumatlı deyillər. Sadəcə rusiyalı jurnalistin Bayram Kərimovun yaralı halda əsir düşdüyü zaman dediklərindən belə qənaətə gəlirlər ki, hərbiçimiz Şuşa döyüşlərində ağır yaralanıb və əsir götürülüb. Yaşananlar nə qədər ağır olsa da ailənin dövlətə olan ümidi daha çoxdur. Əskərimizin atası Beynəlxalq Qırmızı Xaç Komitəsi nümayəndələrlə görüşüb. Komitədən bildirilib ki, Bayram Kərimovun harada əsir saxlanılması ilə bağlı qurumda hələlik məlumat yoxdur. Atası Kərimovdan övladına məktub yazılması istənilib. Məlumat üçün qeyd edək ki, Bayram Kərimovun 3 yaşlı övladı var. Hərbiçimiz Qarabağ döyüşlərinə könüllü qatılıb.